Gəlin hər işi görməlidir. Canı çıxsın, evini də təmizləsin, yeməyini də bişirsin, uşaqlarına da baxsın. Həyətin iş gücü ilə də olsun. Çünki bunlar onun vəzifə borcudur. Bəli, doğru eşitdiniz. Bu fikirlər keçən səfər qaynanamla çəkdiyim bir vloqa gəlmişdi. Niyə hələ də insanlar belə düşünür? Gəlin də bir ata-ananın qızı deyilmi? Həmin rəyi oxuyanda çox pis oldum. Allah əziyyət çəkən bütün qadınlarımıza kömək etsin. Bu səfər qaynanam dedi ki, sən dur qıraqda, axşam yeməyini mən özüm hazırlayacağam. Mən də etiraz etmədən elə tezcə razılaşdım. Çünki bozartmanı çox dadlı hazırlayır. Qaynanam çox vaxt işdə olur. Evdə olduğu gün isə hər zaman mənə kömək edir. Səliqə, səhmanı və təmizliyi sevən qadındır. Həm də ki, çox dadlı əl ləzzəti var. Bəzən də elə olur ki, elə özüm deyirəm ki, bugün yeməyi sən hazırlaya bilərsən. Sağ olsun, o da yemək bişirməyi çox sevdiyi üçün mənə heç vaxt yox deməz. Sədim axşamın yeməyini qaynanam bişirmişkən sizlər üçün də belə bir vloq çəkim. Baxıram ki, qaynanamla olan vloqlarımı bir ayrıca sevirsiniz. Görə də mən də çalışıram ki, çox edim. Bugünlük məndən bu qədər. Gələn vloqlarda görüşənədək özünüzə yaxşı baxın. Göz haqqınızı halal edin.